Bismillahirrahmanirrahim. Allahümme salli ala Muhammed ve ali Muhammed ve accil feracahum. Bugün Şaban ayının 3'ü, yanvar ayının 23'üne təsadüf edir. Əziz İslam Peyğəmbərinin sevimli nəvəsi, 3-cü məsum imam, Kərbəla qəhrəmanı Həzrət İmam Hüseyin əleyhissalamın doğum günüdür. Bu münasibətlə Almaniya İmam Zaman Mərkəzi adından başda İmam Zaman almaqla böyük əzəmətli rəhbər Ayətullah Ülüzma Seyyid Əli Xamenei cənablarına, digər məraci, Əhl-i Beyt dostlarına, İmam Hüseyin əleyhissalamın yolunun davamçılarına təbrik edirəm və İmam Hüseyin əleyhissalamın ziyarətin və şəfaətin təmənna edirəm uca Allahdan. Əziz izləyicilər, bu günlər bayram günləridir, Şaban ayının ümumiyyətlə yeganə aydır ki, bu ayda heç bir şəhadət baş verməyib, şəhadət olmayıb və eyni zamanda Peyğəmbərin ayıdır. Peyğəmbərə aid edilən hədislərdə Peyğəmbərə aid edilən aydır. Bu ayın özünün xüsusi duaları var, əməlləri var, namazları var. Şaban ayının özünün xüsusi münacatı var və çox tövsiyə olunub ki, bu ayda deməli, möminlər Allaha daha yaxın olmaq üçün yaranmış fürsətdən istifadə etsinlər. Gecələri xüsusi namazları var, gündüzləri oruç tutsunlar. Peyğəmbərdən də tövsiyə olunur ki, hətta Peyğəmbərin həyatında da baxanda gördük ki, bu ayı Peyğəmbər oruç tutub Ramazan ayına müttəsil edərdi, birləşdirərdi. Çox tövsiyələr olunub bu ayda oruç tutmaq və günahdan çəkinib istiğfar eləmək. Bu ay həm də bağışlanmaqlı aydır. Şaban ayı çox gözəl bir aydır. Daha doğrusu, Şaban ayı Allaha yaxın olmaq üçün çoxlu imkanlarla, fürsətlərlə dolu olan bir aydır. Bu ayın dediyim kimi xüsusi və ümumi dua və münacatları var, ibadətləri var. Amma mən düşünürəm ki, bu ayın ən birinci dua və münacatlarından biri və birinciləri Azərbaycanda həbs olunan günahsız yerə saxta ittihamlarla bacı qardaşlarımızın haqlarını qorumaq, onları gündəmdə saxlamaq, onlar haqqında fikir bildirmək və onların günahsız olduğunu ictimaiyyətə çatdırmaq və eyni zamanda onların azad edilməsi üçün tələblər ortaya qoymaq ən böyük bu ayın dua və ibadətlərindən hesab olunmalıdır. Bilirsiniz ki, 6 hicablı məhbusumuz var, 6 xanım hicablı bacımız. Onlar İmam Hüseyin əleyhissalamın ərbəyinində, 40 məclisində ehsan verirdilər və Fələstin xalqına dəstəklədiklərini ifadə etdikləri üçün Azərbaycanda zalim, qəsbkar, qatil rejim bu xanımların zənn etdilər ki, həbs etməklə bunların səsini batıracaqlar, amma daha da böyük rüsvayçılığa uğradılar. Bu xanımların istintaq müddəti 4 ay həbs qəti imkan tədbiri onların haqqında seçilmişdi. Yaxın günlərdə onların həbs müddətini 2 ayda uzatdılar. Bu müddətin 2 ayda uzadılması əslində elə o anlamda deyil ki, onlar böyük cinayətlər törədiblər, 4 ay onların cinayətini araşdırıb və yekun nəticəyə istintaq gələ bilmir deyə əlavə vaxta ehtiyac var anlamında deyil. Bu müddətin uzadılması əslində zalim və qəsbkar rejimin bacılarımıza daha çox əziyyət etmək məqsədindən atılıb. Biz bir mənalı olaraq, Almaniya İmam Zaman Mərkəzi olaraq bacılarımızın və o ruhanilərin, o dindarların ki, onlar saxta ittihamlarla həbs olunublar,
başda Şeyx Sərdar. Mən bir haşiyə kimi də qeyd edeyim, mən Şeyx Sərdarın adını seçməklə hesab edirəm ki, digər həbs olunan ruhani və dindar qardaşlarımız da bizdən inciməzlər. Bəziləri irad bildirirlər, deyirlər ki, sən ancaq şeyxin adını çəkirsən, digərlərin adını çəkmirsən. Mən deyirəm ki, bunlar həbs olunan ruhani bacılarımız, ruhani qardaşlarımız, bunlar hamısı bizim üçün əzizdir və biz nəinki ruhani dindar oldular, olmadılar. O insanlar ki, onlar saxta ittihamlarla həbs ediliblər, onlar günahsızdırlar. Hətta İslam dinində olmasalar da belə, biz onların da haqqını müdafiə etməyə hazırıq və edirik. Bizim üçün bu mövzuda Əli əleyhissalam kimi al-Kəşdirə yazdı ki, insanlarla yaxşı keçin, ya onlar sənin din qardaşlarındır, ya da onlar yaradılışda səndən eynidirlər. Biz bu məntiqə əsaslanırıq. Ya bizim din bacı qardaşlarımızlar ki, bizim boynumuzda vacibdir, o insanların haqlarını müdafiə edək və yorulmadan, dayanmadan onların günahsız olduğunu cəmiyyətə çatdıraq. Ya da ki, onlar bizdən eyni yaradılışdandılar. Yəni, insanlıq vəzifəmizdir ki, o insanlar ki, haqsızlığa uğrayırlar, böhtana uğrayırlar, rejim tərəfindən şər və saxta ittihamlara məruz qalırlar. O insanları biz müdafiə eləmək bizim insanlıq borcumuzdur. Mən ona görə də elə şeyxin adını çəkməklə əslində bütün günahsız insanların hüquqlarının müdafiə olunması istiqamətində çalışdığımı və hamısını bu kod adı ilə və yaxud da obrazlı desək, şeyx deməkdən bu həm də artıq deməli, artıq bir şəxs yox, həm də ki, bir obrazdır. Mən Şeyx Sərdarın adını çəkməklə onu həm də bir obraz olaraq təqdim eləmək istəyirəm ki, günahsız yerə həbs olunan bütün bacı qardaşlar o obrazın altında vardılar. Və ən nəhayət bu cür müqəddəs, mübarək, əzəmətli Şaban ayındakı ilahi yaxınlıq üçün olduqca bol fürsətlər və imkanlar var. O imkanlardan biri də əlbəttə bu cür günahsız yerə həbs olunan bacı qardaşlarımıza azadlıq tələb eləmək, onların günahsız olduğunu ictimaiyyətə çatdırmaq və onları həbs edən, onları işgəncə verən, onları azadlıqdan məhrum edən rejimin necə də zalim və qəddar olduğunu elan eləmək, haqqın tərəfində olmaq, zalimi dəstəkləməmək, bu bizim əsas prinsipimizdir, əsas deməli, məqsədimiz və hədəfimizdir ki, biz son nəfəsimizə qədər zalimin qarşısında dayanacağıq və günahsız bacı qardaşlarımızın azadlığını tələb eləyəcəyik. Allah inşallah bizə tövfiq versin. Bu ayda ibadətlərlə, Əhl-i Beytdən gələn hədislərə, tövsiyələrə uyğun Allah bizə ibadətlər nəsib eləsin. Eyni zamanda günümüzün də ən böyük şüarı olan, ən böyük deməli, ibadəti olan, bu ictimai ibadətdir. İctimai ibadəti olan həbs olunan bacı qardaşlarımızın haqqını müdafiə eləmək və onları daim gündəmdə saxlamağı bizə nəsib eləsin ki, biz o insanlar gedib haqq uğrunda azadlıqlarını itiriblər, o qədər işgəncələrə məruz qalıblar. Bizim isə üzərimizə yüngül bir iş düşüb onlara nisbətən. Bizə bu yüngül işi görməkdə Allah bizə tövfiq versin. Mən bir daha bayramlarınızı təbrik edirəm. Sabah Əbəlfəz əleyhissalamın Babel-Həvaiz kimi tanınan Kərbəla qəhrəmanı Həzrət Əbəlfəz Abbasın mövlududur. Birisi gün isə 25-də isə 4-cü məsum imam Həzrət İmam Zeynül Abidin Əli ibn Hüseynin mövlud günüdür. Şaban ayı dediyim kimi mövludlarla çox olan aydır və mən bütün bu mövludları öncədən təbrik edirəm. Allahdan bu məsumların və Babel-Həvaiz Həzrət Əbəlfəzin inşallah ziyarət və şəfayətini təmənna edirəm. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.